İsraildə koronavirusa yoluxanların sayı 2495-ə çatıb. Qlanews.com saytı xəbər verir ki, İsrail Səhiyyə Nazirliyinin yazılı açıqlamasında COVID-19-un daha 126 nəfərdə aşkarlandığı bildirilib. Beləliklə, ümumi yoluxmanın 2495-ə yüksəldiyi bildirilir. Xəstələrin 41-nin vəziyyətinin ağır olduğu və 66-sının isə sağalaraq evlərinə göndərildiyi qeyd edilib. Virus səbəbiylə bugünə qədər ölkədə 5 nəfər dünyasını dəyişib. Ölkədə COVID-19 tədbirləri çərçivəsində bütün məktəblərdə təhsil dayandırılıb. Qapalı və açıq ərazilər ondan çox insanın iştirak etdiyi görüş və tədbirlərə qadağa qoyulub. Martın 15-dən başlayaraq bazarlar, apteklər, yanacaq doldurma məntəqələri və banklar istisna olmaqla ölkədə bir çox ticarət müəssisələrinin bağlanması qərar alınıb. Qeyd edək ki, Təl-Əviv rəhbərliyi virus səbəbindən İsraildə yaşayanlardan başqa bütün xarici vətəndaşların ölkəyə girməsini qadağan edib.